Sabah her vaxtınız xeyirli olsun. Bu nədir? Deyəcəksiniz ki, kola bankasında, yəni kola içkisidir də, burada nə var ki? Hə, mən də elə buna aldanıb almışdım. Təsəvvür edirsiniz, bu kola deyil. Maraqlı, düzdür. Və içəndə birini içib atmışam. Və içəndən sonra gördüm, məsələn, tamı, yəni dadı tamam fərqlidir, kola tamını vermir. Mənim rəyim kola istədi, Coca-Cola'dan söhbət gedir. Və bankası qablaşmasına baxıram, eyni, görürsünüz necə, siz bunu təsəvvür edə bilərsiniz, bu kola deyil. Yəni, başqa ad altında və yaxud da ki, başqa bir qablaşmada olsaydı, başa düşərdim. Bu, məşhur brenddir, məşhur əmlak, belə deyim də, əmtə nişanı, düzür istəyirəm, əmtə nişanında və bunun, bu bizi aldatmaqdır. Mən istehlakçı kimi aldanmışam, niyə? Baxıram arxasına. Hüquqi ünvan Moskva göstərilib. Siz, mən, hər birimiz hüquqi ünvan ala bilərik. Bakıda, İstanbulda, istənilən yerdə. Hüquqi ünvan var, Rusiyadadır və Aurora şirkəti yazılıb burada. Bilmədim, bu istehsalçıdır, yoxsa gətirəndir. Amma bir məsələ var. Mən, deməli, bildirmək istəyirəm. İndi bir neçə yerə zəng eləmişdim, dəqiqləşdirirdim də bu məsələni. 78 qəpiyə, 80 qəpiyə, mən 90 qəpiyə almışam bunu. Mən bunu kola adı ilə almışam və aldanmışam. Və təzədən axtarmışam, Coca-Cola almışam. Gördünüz? Coca-Cola klasik budur. Yəni, təbii ki, dükana girəndə ilkin təsəvvür olmur da. Yəni, gedib əlbə atırsan, bankanı götürürsən və alırsan və elə bilirsən ki, bu koladır. Tam fərqlidir, o da deyil. Və məni yandıran odur ki, bu məşhur brendin, tanınmış əmtə nişanının adı altında bax, belə bir eyni qablaşmada kola bıraxırlar və bu bizi aldatmaqdır. Mən şəxsən, mən istehlakçı kimi aldanmışam və bu mənə xoş deyil. Yaxşı hal deyil bu. Çünki Coca-Cola-nı mən burada söhbət reklamından getirir, onun məcəlis reklama da ehtiyacı yoxdur. Dünya tanıyır və hər yerdə var bu. Və mən ürəyim istədiyi o əmtə nişanının ardınca gedəndə eyni qablaşmada, eyni əmtə nişanı ilə və başqa bir qablaşmada dadı, tamı və istehsal yeri bilmirəm haradır. Və böyük ehtimal onu burada istehsal olunur o da. Amma baxın da, Coca-Cola burada istehsal olunur. Qiymətlərində çox böyük fərq var. Demək istədiyim nədir? İstehlakçı kimi aldanmayın. Bu kola deyil. Aldanmayın. Yaxşı? Və bilmirəm bunu kim istehsal edir. Heç olmasa qabı dəyişin. Yəni, belə eləmək olmaq, doğrudan pis təsir edir. Mənə içirəm tam fərqlidir, dadı başqadır. Yəni, bizə aldatmağa ehtiyac yoxdur. Bilmirəm, bu qanunla necə tənzimlər, amma yaxşı hal deyil. Məncə, Coca-Cola istəsə, bu şirkəti tapar və ona ciddi şəkildə təzminat iddiası qaldıra bilər. Aldanmayın. Və bir daha deyirəm, Aurora şirkəti dedilər, gətirir. Bu Coca-Cola deyil. Kim istehsal edirsə, heç olmasa bunun qablaşmasını dəyişin. Doğrudan mənə pis təsir edib, sözün həqiqi mənasında. Mən aldanmışam. Psixoloji də yaxşı hal deyil. Bu qədər. Məlumatınız olsun, siz də aldanmayın.